Türkiyə parlamentinin nümayəndəliyi Amerika Birləşmiş Ştatlarında Amerika-Türkiyə münasibətlərinin vəziyyətini və perspektivlərini Cənubi Qafqaz və Əfqanistandakı vəziyyəti müzakirə edib. Bu barədə Amerika Birləşmiş Ştatlarına səfərin gedişatında Türkiyə Böyük Millət Məclisinin Xarici Əlaqələr Komissiyasının sədri Akif Çağatay Kılıç bildirib. Qeyd edib ki, görüşlərin gedişatında Qarabağ mövzusuna da toxunulub. Amerika Birləşmiş Ştatları Türkiyənin Qarabağ məsələsində Azərbaycanı dəstəkləməsi barədə çox yaxşı məlumatlandırılıb. Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsi BMT səviyyəsində tanınmış reallıqlardır. Biz yenidən Amerika Birləşmiş Ştatları nümayəndələrinə Ankaranın bu məsələ üzrə mövqeyini çatdırdıq. O belə deyib.